Bu evin özü də superdir, qardaşım. Yerləşmə yerinə də söhbət yoxdur. Maşdağa Zabrat yolu. Notarius var, onun yaxınlığıdır. Əsas yoldan 100 metr, əziz izləyicilərimiz. 2,5 sotun içində paket kupçalı 4 otaq evdir. Evimiz yaşayışlı evdir. Evin içində kombisi, aksesuarları, nə bilim, pərdələri, mətbəx mebeli, yaşayışlı ev istəyənlər, həyətində belə yaşıllıq istəyənlər tapdım da siz üçün. Gəlin alın, tələsin. Yerləşmə yerinə də söhbət yoxdur. Həyətində sanitar qovşağı bax burdadır. Ehtiyat su səmimiz. Suyu zadı var ha, bütün kommunallər daimidir. Sadəcə ehtiyat üçün. Bax bu evimizin zirzəmisi də o qədər hündürdür ki, burada yəni yayda qardaşım mürəbbə, şoraba zad qoyurlar da turşu. Gəl bura. Özü də ki, evimizin fasatı da kabançıq daşlardan üzlənilib qardaşım. Ömürlük bir şeydir də. Yəni 3 ildən, 5 ildən sonra fasad dəyişəsən, onu eləyəsən, bunu eləyəsən, ehtiyac yoxdur. Özü də ki, evimiz qoşadaşla, kəmərlə, bünövrə ilə inşa olunub. Onu da qoyaq qırağa, evimizin podvalından izolyasiya olunub polları, üstündən izolyasiyası. Yəni tikinti, keyfiyyət barəsində super. Daxil oluruq indi evin içinə. Bir dənə həyətin bir dənə də çək, qardaşım. Daxil olaq evin içinə. Saxla. Azad gir içəri qardaş. Qardaşım, yaşayışlı evdə, keyfiyyətli ev istəyənlər əlaqə saxlasın. Videonu indidən bəyənin. Geniş mətbəximiz. Mətbəx mebelimizdə elə bir bu dəqiqə yığılıb. Həqiqətən bu evdə yəni sökülüb dağılan heç nə yoxdur. Bura bizim qonaq otağımızdır. Geniş qonaq otağıdır həqiqətən. Gəl qardaş. Səliqəli saxlanılıb ev. Düzdür, ev 4-5 ilin inşa olunan evidir. 3 il, 4 ilin. Amma ki evimizdə hər şey səliqəsindədir. Bura bizim uşaq yataq otağımızdır. Hə, keç digər yataq otaqlarını çək qardaş. Bura bizim valideyn otağımız. Genişliyinə də söhbət yoxdur da, düz görürsüz. Burada bizim bir yataq otağımız. Azad mənə and içib ki, kameraya salacaq. Hə. Burada bizim hamam otağımızdır. Aksesuarlarımız, adımız hamısı yığılıb. Sənədimiz həm torpağa, həm evə kupçadır, paket kupçadır. Əziz izləyicilərimiz. Satılır. Əlaqə saxlayın. Səhifəmizin nömrəmiz qeyd olunub. Əlaqə saxlayın, götürək göstərək. Start qiymətimiz də 128 min manatdır. Real alıcıya endirimimiz olacaq. Sağ olun, bu günə bu qədər.